Get. Və belə xəstə uşağım var, bir tək uşaqdır, yəni tək himayəmdədir, tək böyüdürəm. 4 yaşlı Özal anadan gəlmə beyin iflici xəstəliyindən əziyyət çəkir. Anası Səbinə Dursunova deyir ki, uşağın xəstəliyinə görə 200 manat pensiya alırlar. Elə bu 200 manat pensiya ilə bütün ailə dolanır. Uşağın müalicəsinə isə bir qəpik belə qalmır. Səbinə xanım uşağına və yaşlı valideynlərinə baxdığı üçün isə işləyə bilmir. Səbinə Dursunovanın istəyi balasının yaşıdları kimi yeriyib qaçmasıdır. Bunun üçün isə Özalın ciddi müalicəyə ehtiyacı var. Uşağım 4 ildir bu xəstəlikdən əziyyət çəkir. Beyin iflicidir. Yeriməyi, oturmağı yoxdur. Sadəcə olaraq danışır. Bu uşaq 200 manat pensiya alır. Yəni onunla çatdırmaq olmur. Müalicəsi çox bahadır. İndi əziyyət çəkən analar bilir. Yəni bunu gündə belə ayaqqabı, qış ayaqqabısıdır. Bunu da sağ olsun xeyirxah sevən insanlar mənim üçün kömək edib. Bunu alıblar ayaqqabısına. Yay ayaqqabısı lazımdır bu uşağa. Mən işləmirəm, uşağıma baxıram. Yəni işləyə bilmirəm. Çünki əlil uşağım var. Anam xəstə, ağır xəstə, atam onkologiya xəstəsi. Cəmi 200 manatla dolanırıq. And olsun Allaha 200 manatla dolanırıq. Körpə qardaşım var, 16 yaşı var. Hara gedir, ondan sənəd tələb edirlər. Vayenni, yəni əsgər getmir. 4 nəfəri 200 manata baxırıq. Bilmirik, bu uşağın müalicəsinə baxım. Özüm indi hərdən, bir də görsün, soyuqdur, xəstələnirəm. Çatdırıb özümə dərman ala bilmirəm. Yəni ancaq bu uşaqdır. Çox hamıdan xahiş edirəm, hər kəsdən yalvarıram artıq dərəcədə. Mənim dövlət qurumlarından, xeyrxah insanlardan, bacı qardaşlarımızdan, mömin insanlardan, hər kəsdən. Mənim uşağım bir ayda, and olsun Allaha ağlamaq kimi olmasın. Yəni, mənim uşağım bir ayda ət nədir yemir. Yəni, çünki çatdıra bilmirik. İndi də hər yer bağlanıb bu xəstəliyə görə. Yəni, hamısı işsiz evdə oturur. Yəni ki, gəlir yerimiz 200 manatdır. Ondakı 15 günlər, ayın 20-si, 29-u alınır. Martın 29-una kimi, 28-inə kimi bu uşağın pensiyasını alırıq. Otururuq, baxırıq, hər gün sub, sulu şeylər pişirirəm ki, uşağım ac qalmasın. Yəni ki, bu uşaq yəni belə yeməkdən belə kökəlməyib. Bu uşaq hərəkətsizdir deyə belə kökəlib. Yəni hərəkəti yoxdur, yiyir, bədəninə sinirə bilmir. Yəni uşağın baxın, belədir. Get. Belə xəstə uşağım var, bir tək uşaqdır, yəni tək himayəmdədir, tək böyüdürəm. Mən də istəyirəm, mənim uşağım hamı uşaq kimi gəlsin, iməkləsin, məktəbə getsin, gələcəyin əsgəri olsun, vətənimizə xidmət eləsin. Ona görə hamıdan kömək istəyirəm, yardım istəyirəm, özüm də işləyə bilmirəm, dövlət qurumlarına müraciət edirəm, özüm Sabunçuda yaşayıram, yəni mənim uşağımı kömək olsunlar, gəlib görsünlər vəziyyətimi, bir otaqda kirayədə qalırıq. Mən hansı birini çatdıra bilim, anama da mən baxıram, atama da mən baxıram, uşağıma da o 200 manatla baxırıq. Kirayən pulunu bu ay verməmişik, keçən ayda verməmişik, bir Allah şahidimizdir, verə bilməmişik. Sağ olsun, o da bizi tələsdirmir, deyir, eyb yoxdur, verərsiniz, yenə biz verəcəyik. Ona görə xahiş edirəm, hər kəsdən mənim uşağıma Allah, ürəyində Allah mərhəməti, Allah sevgisi varsa, mənim uşağıma kömək olunurlar. Yəni, mənim uşağım da gəlsin, eləsin, yəni, ən azı heç nə ala bilmirəm, oyuncaq belə bu uşağı ala bilmirəm, çatdıra bilmirəm, yəni ki, heç nə ala bilmirəm. Məhz oyuncaq istəyir, ala bilmirəm, deyirəm ki, hələ balacasan alarıq, belə hələ bitər başını qatarıq. Qatıram uşağımın, yəni çox pis vəziyyətdəyim, xahiş edirəm, hər kəs, ən çox dövlət qurumlarımdan, tanınmışlardan, hamıdan yardım istəyirəm.